Almanya'da 72 min tonluk almazın yerleştiği arazinin üzerinde kasaba aşkarlanıb. Min yaşlı Nordlingen kasabası Almanya'nın Bavyera eyaletinde yerleşir. Sözü gedən kasabə meteoroidin düşmesi nəticəsində kraterin içərisində inşa edilib. Şəhərdəki binaların demək olar ki, hamısının suit daşından inşa edildiyi məlum olub. Qəribədir ki, bu daşlar kiçik almazlarla doldurulub. Tədqiqatlar nəticəsində Nordlingen'deki tikillərdə təxminən 72 min ton almazın olduğu təxmin edilib. Hazırda qəsəbədə 20 mindən çox insan yaşayır.